Aksesuarımız 3 hissədən ibarətdir. Alt hissəsi, qalın tavası və paslanmayan metaldan izqara setkası. Bu attığın hər 4 ayağında xüsusi olaraq dəmirdən təkərlər hazırlanmışdır ki, kürənin içərisinə yerləşdirildikdən sonra çox rahatlıqla kürənin içərisinə hərəkət etdirə bilərsiniz. İndi isə mən bunu kürədə bişirmə qaydasını sizlərə göstərəcəm. Həmçinin aksesuarımızın kürənin içərisində necə rahatlıqla hərəkət etdiyini videoda görə bilərsiniz. Qoy.